Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 92, 91, 170 marşrutlarından 70-80 metr məsafədə 1.6-1.7 sotun içində 3 otaqlı tam təmirli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, ev qoşadaşdan inşa olunub, fundamenti tökülüb, kurqabo yenə qeyd edirəm, qoşadaşdan inşa olunub, raşotkaları qoyulub, bura həyət yanın sahəsidir. Gördüyünüz kimi həyətinə 2 maşınlıq həyəti var, bura giriş darvazasıdır, bu da evin xarici görünüşüdür. Gördüyünüz kimi evin ətraflı çölü ilə sizlə tanış olduğunuz, ev 6-7 daş kürsüldə inşa olunub, sadəcə həyətinə çoxdan da əl gəzdirilmir. Həyətinə yüngülvari kosmetik xəz lazımdır, hörmətli izləyicilər, bunu nəzərdə çatdırım. Həyətinə tam etdaşlar döşənib, qaz da su işi daimində, kanalizasiya mərkəzi xətti, bunu da nəzərdə çatdırım. İndi keçəyin evin içində tanış olaq, həyətinə tanış olduq, qalxaq indi evin içində. Otaqlarda həm də hörmətli izləyicilər geniş, təmirli vəziyyətdədir. Evin içində hal-hazırda yaşayış var. Həkən sayını yenə də ətraflı çəkəm. Bak, gördünüz ki, rahat 2 dənə maşın evin həyətinə daxil ola bilər. Qalxaq indi evin içində tanış olağın. Hörmətli izləyicilər, bax, bu evin içində dəhliz hissəsidir. Baxın, dəhlizi genişdir. Haradasa 1.60-1.70 buranın dəhlizidir. Bax, bu şiqapdır, burada bu evin üstündə qalmalıdır, amma qalan nə varsa mətbəxlə kombi bir də bu şiqap evin içində qalacaq, qalan nə varsa ev sahibi özü götürəcək. Tavanları da çəkirəm, gördünüz kimi, yəni fiqurları özü diqqət getirəsiniz. Ev işıqlı evdir, yəni pəncərlər demək olar, hasarlardan, evlərdən, misliyyətdən məsafəsi var. Bura daxil olur, bura qonaq otağıdır. Ətraflı çəkirəm. Yenə də buradan bir çəkək, görək. Yəni, rahat tam. Ətraflı çəkirəm ki, keçəyin indi bura. Buradan daxil olunur, burada sol tərəfdə. Bak, dəhlizi həqiqətən geniş görməkli izləyicilər. Burada sol tərəfdə mətbəxdir. Mətbəxi təxmini haradasa 14-15 kvadrat olar. Hörmətli izləyicilər, bax, burada qoyulub, yəni rahat yemək zat yemək üçün, yəni məsafə zat qaydasında mətbəx mebelləri, yəni sağlam vəziyyətdədir. Demək, bax, burada 2 dənə geniş otaqdadır. Burada da, bax, buradakı otaqda genişdir. Haradasa təxmini 4-50-nin 5 metri yazada bir yataq otaqdır. Gördünüz kimi, otaqları, bax, geniş, taq qoyulub, böyründə. Tumusqalardadır. Yəni, məsafəsi var, hörmətli izləyicilər. Baxın, bu pəncərədə buradan həsarlardan məsafəsi var nisbətən. Yəni, haradasa 1 metrə yaxın məsafəsi var. Evin demək olar, arxa tərəfləri, yəni, açıqdır pəncərisi. Havalanmaya, yəni, uyğundur. Keçən indi buradakı uşaq otağına tanış olağın. Ev uç otağlıdır, yenə qeyd edirəm. Yola yaxın ərazidə yerləşir. Gördünüz kimi burada bir uşaq otağıdır. Burada təxmini 12-14 kvadratlıq olar təxmini ölçü deyirəm. Solda da dəhlizin sonunda da bura demək sanuzidir. Yəni hamamla santar qovşağı ikisi bir yerdədir. Təmiri qaydasındadır. Hörmətli izləyicilər, gördünüz kimi bütün ətraflı ev haqqında sizə məlumatları verdim, çəkdim. YouTube-da seç al əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın. Nömrənin də əlaqə nömrəsində başlıqdakı yazılışına bunu aşağıda təsvir yerində əlaqə nömrələri yazılıb. Əgər nömrələri tapa bilməsiniz, ya evləri kimsə satmaq istəyirsə 055-389-3808 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməkli göstərə bilərik. Əlaqə nömrələrində yenə mən yönləndirəcəm. Hər ərazidə bizim kanalın nümayəndələri var, hörmətli izləyicilər. Bunu da nəzərdə çatdırım. Demək, bu evin start qiyməti
72 bin manatdır. Yəni yaşayışdı, evdir. Bunda nəzərdə çatdırım, yola yaxın, marşlara yaxın yerdə yerləşir. Hörmətli izləyicilər, əlavə də Instagram səhifəmiz Seçal alt xət əmlak, TikTok səhifəmiz Seçal alt xət əmlak səhifəsindən də takip eləməyi də unutmayın. Orada da yəni bizim reklamlarımız gedir. Əlavə də sizə nəzərdə çatdırım, evin Wi-Fi da var. Yəni üstünlükləri çoxdur. Yola yaxın ərazidə yerləşir. Həyətiyanın sayəsində yenə bir də çəkirəm. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim olsa Allah xeyrin versin. Amin.